Jackpot bir qiymətə sizlərə dizel X5. Əziz və dəyərli izləyicilərimiz, sizlərə 12.900 manata 3 dizel avtomat sürətlər qutusu BMW X5 nağd qiymətli, kredit falan deyil. 12.900 verməklə bu X5-i əldə edə bilərsiniz. Avtomobilin motor, korobka, kuzası əla bir vəziyyətdədir. Ön və arxa parkadarlar, işlək arxa görüntü kamerası da kimi var. Bax belə bir geniş bagaj həcminə malikdir avtomobilimiz. Tam səliqəli X5-dir. Yəni bizdə bizi izləyənlər bilir ki, bizdə təmiz maşınlar əlim yandıya çıxır. Salonuna qədər tam möhtəşəm bir vəziyyətdədir. Qırılan stenkalardır, lükdur, ev ayaq altlarına kimi var. Bax ön hissəsini göstərək. Bax azan da verilir. İnşallah ki, Allah hər bir kəsə arzuladığı səliqəli maşını qismət eləsin. Amin. Avtomobilin lüku, qırılan stenkaları, dəri salonu, M sükanı, oturacaqların qızdırılması, stenkaların elektron idarə olunması. Yəni avtomobildə bütün funksiyalar işlək bir vəziyyətdədir. Ön hissəsi tam möhtəşəm bir vəziyyətdədir. Bax ön hissəsində təqdim eləyək. Qoşa lupa ilə angel faralardır. Tək faralarının sahibidir ki, 1000 manat pul vermişəm, əziz izləyicilərimiz. Yəni maşında da bütün rasxodlar ödənibdir. Motorda belə yağ yeməsi yoxdur. 3 dizeldir, 2002-ci ilin X5-idir. Avtomobil 12.900 manat nağd olaraq satılır. Kimə maraqlı olsa, ünvanımız Köhnə Günəşli Ucuz Avtosalon. Kim də öz avtomobilini təcili satırsa, bizlə əlaqə saxlasın ki, həmişə demişik, real satış bizdədir. Buyurun, xidmətinizdəyik.